Bırak bu hisseye kadar başa düştünüz şu anlar. Başa Hansı hisse? düştünüz. Baxın, görülən işlə bağlı. Yəni, məsəl üçün, əgər əks istiqamətdə yönəlirsə, nə baş verir? Başa düşdünüz. Kimsə orada oynayırsa, elə eləməyin də, xahiş edirəm. Heç kim heç nə eləmə. Oturun eləcə, mənə qulaq alsın ki, nə dərs keçirmək üçün. Deməli, indi dəyişən qüvvənin, baba ayaqlar danışdığımız hamısı uşaqlar sabit qüvvənin gördüyü işdən idi. Yəni ki, qüvvənin qiyməti dəyişmir, daimi olaraq sabit olur da. Amma indi artıq dəyişən qüvvənin gördüyü iş. Dəyişən qüvvə nədir? Tutaq ki, hər hansı bir cismi mən yuxarı qaldırıram da, birinci kiçik qüvvənin təsiri altından qaldırıram, sonra daha böyük qüvvənin təsiri altından. Bu zaman nə olur? Ya iş görülür, amma iş dəyişən qüvvənin təsiri altında yəni ki, görülür. Və burada belə bir qrafik var. Və burada bu qrafikdə dəyişən qüvvənin yer dəyişmədən asılılığı göstərilir və göründüyü kimi qüvvəmiz artır və müəyyən bir qiymətdən sonra qüvvə yavaş-yavaş azalmağa başlayır. Bayaq dediyimiz kimi, məsəl üçün, əgər sabit qüvvə idisə, orada rahat şəkildə Fs kosinus alfadan istifadə edirdik. Amma burada nə etməliyik uşaqlar? Baxın, bu həmin o qüvvə qrafikini kiçik-kiçik hissələrə bölməliyik ki, həmin o delta S tutaq ki, yer dəyişməsində qüvvənin qiyməti dəyişməsin. Tutaq ki, bu olacaq, birinci hissə olacaq delta S1, ikinci hissəmiz olacaq delta S2. Tutaq ki, delta S1-də qüvvəmiz 5 newton idi, delta S2-də qüvvəmiz oldu 6 newton. Elə bir elə kiçik bir yer dəyişmə götürürük ki, həmin yer dəyişmədə qüvvənin qiyməti dəyişməsin. Ona görə n sayda hissəyə, tutaq ki, neçə sayda hissəyə bölə bilirik isə n sayda hissəyə bölürük və hər bir hissədə görülən işi, tutaq ki, baxın, bu hissədə birinci görülən işi təyin edirəm. Sonra tutaq ki, ikinci hissədə görülən işi təyin edirəm. Və nəhayətində bunları axırda nə edəcəm? Cəmləmiş olacağım. Ona görə burada görülən işimiz A nəyə bərabər olacaq? Birinci hissədə, yəni ki, yer dəyişməyi birinci böldüyümüz hissədə görülən iş olacaq. F1 delta S1 kosinus alfa 1. Üstə gəlinsin. F2 delta S2 kosinus alfa 2. Üstə gəlinsin. Tutaq ki, üçüncü. Əgər N sayda hissəyə bölmüşəmsə, sonuncu olacaq uşaqlar. Fn delta Sn kosinus alfa n. Biz de bilirik ki, cəm işarəsindən istifadə edə bilərik bunları toplamaq üçün. Onda cəmimiz bərabər olacaq. İ bərabərdir 1-dən n-ə qədər. Bu i nəyə göstərir? Yəni, mən neçə hissəyə bölmüşəmsə, 1-dən n hissəyə qədər bölmüşəm. Bax, onu göstərir. Yəni, n hissədə olan işləri ölçmüşəm və sonradan toplamışam. Baxın, fiziki mənası o da, riyazi mənası o da. Deməli, Fi delta Si kosinus alfa i və vektorial şəkildə biz bunu cəm i bərabərdir 1-dən n-ə qədər Fi delta Si kimi ifadə edə bilərik. Çünki biz bilirik ki, vektorial şəkildə ifadə edəndə artıq orada trigonometriyadan biz istifadə etmirik. Deməli, dəyişən qüvvənin təsiri altında görülən işi biz bu formada təyin edə bilərik. İndi gəlin müxtəlif qüvvələrin gördüyü işlərə baxaq. Birinci növbədə ağırlıq qüvvəsinin gördüyü işi təyin edəcəyi. O tutaq ki, cisim deməli, mail müstəvi üzrə üfüqi istiqaməti aşağıya doğru hərəkət edir. Baxaq görək, həmin bu cismi mən müxtəlif trayektoriyalar boyunca tutaq ki, A nöqtəsindən B nöqtəsinə gətirdikdə baxın, B nöqtəsinə gətirdikdə ağırlıq qüvvəsinin gördüyü iş necə olacaq? O dəyişəcək mi? Sabit qalacaq mı? Birinci növbədə tutaq ki, təsəvvür edirik ki, cismimizi A nöqtəsindən B nöqtəsinə A, S, B istiqamətində gətirək. Sonra məsəl üçün A, B istiqamətini mail müstəvi üzrə gətirək. Sonra A, N, B istiqamətində, yəni ki, əyri xətt üzrə gətirək. A, M, B əyri xətti üzrə gətirək. Hər dörd halda uşaqlar, hər dörd halda biz görəcəyik ki, ağırlıq qüvvəsinin gördüyü iş həmişə uşaqlar MJH-a bərabərdir. Yəni, ağırlıq qüvvəsi trayektoriyadan asılı olmayaraq həmişə gördüyü iş nədən asılı olacaq? Asılı olacaq cismin kütləsindən, sərbəst düşmə təcilindən asılı olacaq, bir də ki, cismin ilkin başlanğıc hündürlüyündən. Yəni ki, baxın, bu hündürlüyü hansı hündürlükdürsə, yer səthindən və yaxud hansı bir cismə nəzərən əgər biz təyin ediriksə, həmin hündürlükdən asılı olaraq həmişə MJH düsturu vasitəsilə biz ağırlıq qüvvəsinin deməli, gördüyü işi təyin edə bilərik. Yəni ki, istənilən istiqamətdə, istənilən trayektoriya boyunca biz apara bilərik, amma yekun olaraq ağırlıq qüvvəsinin gördüyü iş həmişə MJH düsturu vasitəsilə təyin olunmuş olacaqdır. Deməli, uşaqlar, burada
konservativ qüvvələr. Əslində qüvvələr bölünürlər iki yerə. Var konservativ qüvvələr, var qeyri-konservativ qüvvələr. Siz deyə bilərsiniz ki, konservativ qüvvələrlə qeyri-konservativ qüvvələr arasında nə kimi fərq var? Konservativ qüvvələr elə qüvvələrdir ki, qapalı trayektoriya boyunca onların gördüyü iş sıfıra bərabər olur. Bu nə deməkdir? Və tutaq ki, mən burada bir şəklə baxaq. Və ağırlıq qüvvəsinin qapalı trayektoriya boyunca gördüyü işə, yəni ki, nəzər salaq. Qapalı trayektoriya özü nə deməkdir? O deməkdir ki, bax, cisim A nöqtəsində idi. Sonra gəldi M əyri xətti boyunca, belə hərəkət elədi, gəldi B nöqtəsinə və yenidən M əyri xətti boyunca qayıtdı. Yenə gəldi nə A nöqtəsinə. Qapalı trayektoriya deməkdir ki, cisim hansı istiqamətdə hərəkət edirsə etsin, yenidən öz əvvəlki vəziyyətinə qayıdırsa, o qapalı trayektoriya boyunca hərəkət etmiş olur. Və ağırlıq qüvvəsinin qapalı trayektoriya boyunca gördüyü iş həmişə sıfıra bərabər olur. Nəyə görə? Baxın, misal üçün, tutaq ki, cisim A, M, B istiqamətində hərəkət edirsə, bu aşağıya doğru istiqamətdə hərəkət edir. Düzdürmü? Cismin ağırlıq qüvvəsi görəcəyin hansı işi? MJH. Düzdürmü? Gördüyü iş olacaq MJH. Tutaq ki, B, M, A istiqamətində hərəkət edirsə, artıq trayektoriya mən neyinirəm, qapayıram. Olacaq da onun gördüyü iş mənfi MJH. Nəyə görə mənfi MJH qoyuram? Çünki ağırlıq qüvvəsi aşağıya doğru yönəlir. Cismin hərəkəti isə yuxarıya doğrudur. Baxın, B, M, A istiqaməti yuxarıya doğrudur. Ona görə bu zaman görülən iş olacaqdır mənfi MJH. Ümumi görülən iş isə, yəni A, N, B, M əyri xətti boyunca, M, A əyri xətti boyunca, qapalı trayektoriya boyunca görülən iş olacaq nə? MJH, A, N, B-də gördüyü MJH, üstə gəlinsin mənfi MJH, B, M, A-ya getdiyi istiqamətdə görülən iş. Bu zaman MJH, üstəgən mənfi MJH olacaqdır, MJH çıxılsın, MJH, o da bərabər olacaqdır nəyə? Sıfıra. Deməli, ağırlıq qüvvəsinin qapalı trayektoriya boyunca gördüyü iş həmişə sıfıra bərabər olur. Ona görə də ağırlıq qüvvəsi uşaqlar konservativ qüvvə olacaqdır. Ağırlıq qüvvəsi kimi elastiki qüvvə də konservativ qüvvədir. Çünki onun da qapalı trayektoriya boyunca gördüyü iş həmişə, deməli, sıfıra bərabər olur. Ümumiyyətlə, konservativ qüvvələr, deməli, qravitasiya sahəsində, yəni qravitasiya sahəsində iş görən qüvvələrdir. Çünki, bax, ağırlıq qüvvəsi də yerin qravitasiya sahəsində iş görür. Bu zaman cisimlər arasındakı məsafə dəyişir və məsafənin dəyişməsi hesabına və cisimlərin enerjisinin dəyişməsi hesabına iş görülür. Elastiki qüvvə də konservativ qüvvədir. Çünki burada da qravitasiya sahəsində, yəni ki, iş görülür. Bu nə deməkdir? Tutaq ki, hər hansı bir yay götürək, uşaqlar. Görək, burada yay var. Qravitasiya sahəsi deyəndə mən nəyi nəzərdə tuturam? Əlbəttə ki, yerin qravitasiya sahəsi nəzərdə tuturam, düzdürmü? Yerin, yəni ki, cəzb etdiyi məsafəyə qədər olan sahə qravitasiya sahəsi adlanacaqdır. Yerin qravitasiya sahəsi adlanacaqdır. Və tutaq ki, belə bir şəkilə baxaq və elastiki qüvvənin gördüyü işi təyin etmək istəyirəm. Birinci halda cisim tarazlıq vəziyyəti uşaqlar cismin B şəklinə, yəni ki, B variantına uyğun vəziyyətidir. Tutaq ki, B variantında cisim, baxın, bu nöqtədədir və tarazlıq vəziyyətindədir. Görürsünüzmü, x-ımız nəyə bərabərdir? Sıfıra bərabərdir. Düzdür. Tutaq ki, mən hər hansı bir qüvvənin təsiri altında cismi nə edirəm? Baxın, C variantına birinci şəklə baxıram. Cismi müəyyən bir x qədər, baxın, bu x qədər sağa doğru dartmış oluram. Cismi x qədər sağa doğru dartı qüvvəsi ilə dartanda, bu zaman cismi əvvəlki vəziyyətinə qaytarmaq istəyən elastiki qüvvə meydana gəlir. Və həmin o elastiki qüvvə cismi öz əvvəlki vəziyyətinə qaytarır. Amma cismi ətalətliyi hesabına, cismi öz ətalətliyə malikdir, deməli, sürət alıbdır hal-hazırda. Ətalətliyi hesabına neyəcək? Cism artıq, baxın, sonuncu, üçüncü şəklə uyğun olaraq, müəyyən bir x qədər neyəcək? Sıxılmış olacaqdır. Və bunun nəticəsində x qədər sıxılanda da burada artıq yenə elastiki qüvvə meydana gəlir. Həmin o elastiki qüvvə yenə çalışır ki, cismi əvvəlki öz tarazlıq vəziyyətinə qaytarsın. Və elastiki qüvvənin gördüyü iş necə təyin olunur? Deməli, baxın, bu düstur vasitəsilə təyin olunur. Biz bilirik ki, elastiki qüvvə nəyə bərabər idi? Mənfi KX-a bərabər idi. Düzdürmü? Hansı qanunla idi bu? Yadınıza gəlir?
Hukuk kanunu. Hukuk kanunuydu, ay sağ ol. Hukuk kanununa görə elastiki qüvvə mənfi qayqısa bərabər idi. Mənfi işarəsi ona görə deməli, qoyulurdu ki, deməli, dartı qüvvə, yəni cismin hərəkət edən qüvvə, həmiş, hərəkət etdirdiyimiz qüvvənin həmişə əksinə doğru yönəlir və cismi əvvəlki formasına və ölçülərinə qaytarmaq istəyir. Deməli, görünən iş nəyə bərabər olacaq? Deməli, cisim yer dəyişməsi necə idi? Əvvəl sıfır nöqtəsində idi, sonra isə x qədər neyinə uşaqlar? Məsafə qət etdi. Deməli, integral, integralın altına salacaq. İnteqral sıfırdan x-a qədər necə dəyişəcək? F dx. Sonra növbəti, bərabər olacaq. Yenə integralı olduğu kimi yazırıq, sıfırdan x-a qədər. F-in yerinə yazıram nə? Kx, dx. Baxın, x, k burada sabit bir kəmiyyət olduğu üçün integraldan xaricə çıxartmaq olacaq. Yəni ki, normal şəkildə integraldan xaricə çıxaracaq. Deməli, integral nəyə təsir göstərəcək? Çünki dəyişənimiz nədir? X-dir. Dəyişənimiz x olduğu üçün x dx-in integralı bizə verəcək nə? X kvadratı bölünsün 2. Ay, sağ olun. Sual verəndə uşaqla cavab verin, xahiş edirəm. X kvadratı bölünsün 2 olacaq. Birinci növbədə biz bura qoyacağıq, sərhədləri qoyanda, tutaq ki, x-i qoyanda olacaq, kx kvadrat bölünsün 2, çıxılsın 0-ı qoyanda olacaq 0. Deməli, onda elastiki qüvvənin gördüyü iş olacaq, kx kvadratı bölünsün 2. Başa düşdünüz necə təyin elədi elastiki qüvvənin gördüyü işi? Aydındır. Ona görə də, bu məsəl üçün, burada da qapalı trayektoriyaya baxsaq, tutaq ki, cisim, sıfır nöqtəsində idi. Belə getdi, bu istiqamətdə getdi sağa doğru, sonra sola doğru getdi, yenidən qayıtdı. Bu zaman, ta ki, sağa doğru gedəndə və sola doğru gedəndə yenə müsbət və mənfi qiymətlərə uyğun olaraq, deməli, kx kvadratı bölünsün 2 çıxılsın, üstə gəlsin mənfi kx kvadrat bölünsün 2 olur. Ona görə də, deməli, qapalı trayektoriya boyunca elastiki qüvvənin gördüyü iş də sıfıra bərabər olmuş olur. Deməli, onda elastiki qüvvəm özü də necə qüvvə olacaq? Konservativ qüvvə olacaq. Deməli, konservativ qüvvələri biz nəyə misal göstərə bilərik? Elastiki qüvvəni misal göstərə bilərik, ağırlıq qüvvəsini misal göstərə bilərik. Həmçinin uşaqlar, biz inşallah fizika 2-də sizinlə elektrik bəhsini keçəcək, elektrik bölməsini keçəcək. Orada da Coulomb qüvvəsi, elektrostatik qüvvə, o da yəni ki, ağırlıq qüvvəsi və elastiki qüvvə kimi konservativ qüvvədir. Bəli, konservativ qüvvədir. Və digər tərəfdən uşaqlar, biz Hook qanunundan istifadə edərək F-in X-in asılılıq qrafikini qura bilərik və həmin o qrafikdən biz axı bayaq dedik ki, deməli, görülən iş nəyə bərabər idi? Qüvvənin yer dəyişmədən asılılıq qrafikinin altında qalan sahəyə bərabər idi, düzdürmü? Və burada da F-in X-dən asılılığı F bərabərdir, mənfi KX olduğu üçün qrafikimiz ikinci və dördüncü rübdən keçəcək və həmin o, tutaq ki, B nöqtəsini mən götürürəmsə, B nöqtəsindən yeniyəcəm perpendikuləri endirəcəm və həmin düzbücaqlı üçbücağın sahəsi və bu göstərilən düzbücaq... Alo. Bəli. Bəli, mənə işləyəm. Aha, çox gözəl. Hər dəqiqə bu çıxır. Variantımız yoxdur, təzdən gərək ki. Aha. Aha, düzbücaqlı üçbücağın sahəsi bizə elastiki qüvvə tərəfindən görülən işi vermiş olacaqdır. Baxın, burada nə görürük? AB, AB bizə nəyə verəcək? Qüvvəni verəcək. Qüvvə nə idi? KX idi, düzdürmü? Mənfi işarəsini burada nəzərə almayacaq. Çünki artıq yer dəyişmək kimi, yəni ki, qiymət kimi götürürük, istiqamət kimi yox. Və AO isə, uşaqlar, AO isə A0 kimi də götürə bilər, X idi. Düzbücaqlı üçbücağın sahəsi nəyə bərabərdir? Tərəflərin hasilinin kvadratının, bəli, tərəflərin hasilinin yarısına bərabər idi. Deməli, onda nə olacaqdı? KX vurulsun, X bölünsün 2, bizə verəcəkdi həmin bu düzbücaqlı üçbücağın sahəsini. O da olacaq nə? 2-də 1 KX kvadrat. Deməli, biz qrafikdən də istifadə edərək rahat şəkildə elastiki qüvvənin gördüyü işi təyin edə bilərik. Aydın oldu bu hissəsi də. İndi isə baxacaq uşaqlar sizinə sürtünmə qüvvəsi. Bu hissələri oxuyarsınız. Sürtünmə qüvvəsi. Sürtünmə qüvvəsi uşaqlar qeyri-konservativ qüvvədir. Bu deməkdir ki, uşaqlar sürtünmə qüvvəsinin qapalı trayektoriya boyunca gördüyü iş sıfıra bərabər deyil.
Çünki sürtünmə qüvvəsi biz bilirik ki, həmişə hərəkətin əksinə doğru yönəlir və çıxılsın mənfi onu həmişə nə edəcək, müsbət eləyəcək. Bunun nəticəsində sürtünmə qüvvəsinin qapalı trayektoriya boyunca gördüyü iç heç vaxt deməli sıfıra bərabər olmur. Deməli sürtünmə qüvvəsi qeyri-konservativ qüvvə olacaqdır və bu deməkdir ki, sürtünmə qüvvəsinin gördüyü iç sistemin potensial enerjisini dəyişmir. Yalnız və yalnız deməli cismin qızmasına sərf olunur. Yəni ki, həmin o enerji cismin yalnız və yalnız qızmasına sərf olunur. İndi uşaqlar güc, iş və güc vahidlərindən danışaq. Güc nədir? Yəni ki, nəyə görə biz, tutaq ki, görünən iş bildik ki, başa düşdük ki, nədir? Bəs nəyə görə biz gücdən istifadə edirik? Və tutaq ki, hər hansı bir otlaq sahəsi olsun. Biz istəyirik ki, otlaq sahəsini bir hektar olsun, tutaq ki, şumlayaq. Şumlamaq üçün insan deməli varlığından, yəni ki, qüvvəsindən istifadə edə bilərik. Bir də istifadə edə bilərik hər hansı bir, tutaq ki, traktordan, hər hansı bir maşından, düzdürmü? Bax, sizcə, həmin o sahənin şumlaması, yəni ki, insan tərəfindən daha tez şumlanıb qutaraq, yoxsa traktor tərəfindən? Traktor tərəfindən. Nəyə görə traktor tərəfindən daha tez şumlanıb qutarır? Amma yekun olaraq uşaqlar, hər ikisi nə olur? Eyni bir iş görmüş olur, düzdürmü? Yekun olaraq həmin o bir hektar sahəmiz şumlanmış olur. Deməli, işimiz eyni olur. Amma burada elə bir fiziki kəmiyyət var ki, həmin insanı traktordan neyinir fərqləndirir? Həmin o fiziki kəmiyyət adlanır uşaqlar güc. Deməli, güc nəyə bərabərdir? Vahid zamanda görülən işə güc deyilir. Deməli, gücün hesabına iş daha tez bir zamanda nəyə bilər, görülə bilər. Deməli, maşının, traktorun gücü insanın gücündən daha çox olduğu üçün, deməli, yəni ki, onun faydalı işi də daha böyük olmuş olacaqdır. Və burada, məsəl üçün, görülən işi biz necə başqa cür ifadə edə bilərik? Görülən işimiz DA bərabər idi, FDS, düzdür. Burada uşaqlar, DS, F-in yerinə nə qoya bilərik? F-in yerinə qoya bilərik, tutaq ki, MA və yaxud da ki, DS-in yerinə, V-nin yerinə biz bilirik ki, sürət nəyə bərabərdir? DS bölünsün DT-yə bərabərdir. Tutaq ki, DS-in yerinə mən nə qoya bilərəm? F, V, DT qoya bilərəm, düzdürmü? F, V, DT qoyduğum üçün də, baxın, güc üçün, güc nəyə bərabər olacaq? A bölünsün F və DT bölünsün DT. DT-lər ixtisar gedəcək və gücümüz olacaqdır F vurulsun V. Deməli, onda güc həmçinin nədən asılı olur? Qüvvədən və cismin sürətindən asılı olur. Yəni ki, sürətimiz nə qədər böyük olsa və qüvvəmiz nə qədər böyük olacaqsa, gücümüz də bir o qədər nə olacaq? Böyük olmuş olacaqdır. Gücün vahidi uşaqlar vattdır. Bir neçə, yəni ki, R bölünsün saniyə kimi də istifadə edə bilərik, jol bölünsün saniyə kimi də istifadə edə bilərik. Amma əsasən beynəlxalq vahidlər sistemində gücün vahidi wattdır və 1 watt 1 saniyədə 1 jol iş görən mexanizmin gücüdür. Məsəl üçün, əsasən... Bəli, buyurun. R nədir? R uşaqlar, deməli, enerjinin vahididir. R enerjinin və yaxud da ki, işin vahididir. Ona görə, məsəl üçün, necə ki, bir joul, baxın, joulu biz nəyə çevirə bilərik? Erqə çevirə bilərik. Ona görə də bir erq bölünsün saniyə kimi də, bir joul bölünsün saniyə və yaxud da bir erq bölünsün saniyə kimi də ifadə edə bilərik. Bu, məsəl üçün, burada müxtəlif, əsasən maraqlı olar siz üçün at gücü, at qüvvəsi. Baxın, bir at gücü uşaqlar 735 vata bərabərdir. Təsəvvür edin, yəni. Və əlbəttə ki, biz bilirik ki, maşınlardır, gündəlik həyatımız, məsələn, maşınların gücünü deyərkən həmişə nədən istifadə edirlər? At gücündən istifadə edirlər daha çox. İndi keçirik sizinlə uşaqlar mexaniki enerjiyə. Yəni ki, siz evdə öyrənəcəksiniz iş güc və mexaniki enerjilər, enerjinin saxlanma qanunu. İndi nə qədər bacarıqsa, nə qədər keçəcəksə, çatdıracaqsa, o qədəri də, deməli, öyrənəcəksiniz. Deməli, mexaniki enerji əsasən uşaqlar bölünür iki yerə. Var potensial enerji, var kinetik enerji. Potensial enerji həmişə, deməli, cisimlərin konfiqurasiyaları, yəni ki, qarşılıqlı vəziyyəti ilə, yəni, təyin olunur. Bax, məsəl üçün, burada 6-12 şəkli var. Tutaq ki, cisim hər hansı bir A variantında cisim
hər hansı bir yaya bağlanmışdır və həmin cismi biz yay vasitəsilə nə edə bilərik? Cismi sıxsaq, yayın halqaları nəyəcə uşaqlar sıxılmış olacaq. O zaman yayın halqaları arasında məsafəmiz kiçilmiş olacaq, düzdürmü? Bax, burada biz yayın potensial enerjisini, yəni ki, halqalar arasındakı potensial enerjini biz burada nə edirik? Dəyişmiş oluruq. Yəni ki, burada potensial enerjimiz artmış olacaqdır. Bax, tutaq ki, ikinci vəziyyətdə tüfəng görürük də, düzdürmü? Tüfəngdən tutaq ki, biz mərmini atmaq üçün burada, deməli, açar hissəsi var. O, həmin açar vasitəsilə biz geriyə çəkirik də, düzdürmü? Geriyə çəkəndə nə baş verir? Baxın, bu yayı sıxırıq. Yayı sıxanda uşaqlar, həmin o cismin potensial enerjisini artırmış oluruq. Biz artıq əlimizi bu tətikdən çəkəndə cismin potensial enerji maksimum olduğu üçün potensial enerjisi cismin kinetik enerjisinə çevrilir və cisim deməli, mərmidən çıxan anda maksimal kinetik enerjisini almış olur. Deməli, maksimal potensial enerji cismə maksimal sürət verir və bunun nəticəsində cisim maksimal kinetik enerjisini almış olur. Və burada əslində elə enerjinin çevrilməsi də baş verir. Yəni ki, potensial enerjidən kinetik enerjiyə çevrilməsi baş verir. Dediyimiz kimi, kinetik enerji hərəkət nəticəsində meydana gələn və yaxud da dəyişən, hərəkətin dəyişməsi nəticəsində dəyişən enerjidir və hərəkət varsa kinetik enerji var. Potensial enerji isə qarşılıqlı təsir enerjisidir. Bax, tutaq ki, 6-13 şəklinə baxaq və təsəvvür edək ki, cisim hər hansı bir kitab götürürük və hər hansı bir səth götürürük. Birinci vəziyyətdə cisim səthdən H1 hündürlükdədir. Baxın, H1 hündürlüyündə yerləşir. H1 hündürlüyündə yerləşəndə cismin potensial enerjisi maksimal qiymət alacaq. Çünki potensial enerji MJH düsturu ilə təyin olunur. Yəni, cismin kütləsindən asılı olur, sərbət düşmə təcilindən asılı olur, bir də ki, cismin maksimal hündürlüyündən asılı olur. Və burada biz görürük ki, səthdən, baxın, bu səthdir. Səthdən cismin maksimal hündürlüyü, H1 hündürlüyüdür. Deməli, bir vəziyyətində olanda cismin potensial enerjisi maksimum qiymət almış olur. Sonra tutaq ki, müəyyən bir zaman keçir və cisim yerə doğru hərəkət edərək H2 vəziyyətinə gəlir. H2 vəziyyətində artıq cismin hündürlüyü nə oldu? Azalmış oldu. Cismin hündürlüyü azalırsa, bəli, potensial enerjimiz burada olacaqdır, MJH2. Və potensial enerji hündürlükdən düz mütənasib